Özbəklər nə edir? Özbəklər Gürcüstanın ümumiyyətlə fərqlidir. Sistem fərqlidir. Onlarda yanaşma fərqlidir. Tamamilə fərqlidir. Onlar yetişdirirlər klub komandalarına o qədər üstünlük vermir. Onların prinsipi ancaq yetişdirib millini yüksək səviyyədə saxlamalıdır. Ona görə onların demək olar ki 20 futbolçudan 20-si legioner həyat yaşayır. Dünənlər olan bir futbolçu da vardı. Fransada oynayırdı. İndi artıq Villarreal'a keçdi İspaniya. Mikal Tadze. Bəli. Yəni istər-istəməz onlarda inkişaf tamamilə başladı. Amma Özbəkistan fərqli bir sistemdir. Çünki bizim federasiyada ümumiyyətlə futbolçular təmsil çox az təmsil olunmuşuq biz. Veteran futbolçu ümumiyyətlə federasiyamızda azdır. Amma Gürcüstana baxsaq demək olar ki, hamısı veteran futbolçular. Özbəkistanda Rövşan vardı, Rövşan hakim idi. Dünya çempionatını zaten idarə eləmişdi. Həmin onu gətirib qoydular vitse-prezident, yəni futbola o əlaqələr yaratdı. Ən çox da İspaniya ilə əlaqə qurdu. İspaniya mütəxəssislər çağırdı. Dedilər ki, 5 il müddətinə burada proqram işləyəcəksiniz siz. Amma sizin köməkçiniz bizim özbək futbolçular, veteran futbolçular olacaq köməkçilər. Və onları öyrədəcəksiniz ki, sonda bizim futbol inkişaf eləsin. Yəni 5 il müddətinə Özbəkistan futbolunu inkişaf eləməlidir. Əlaqələr qurdular İspaniya klubları ilə, ora getdi mütəxəssislər, özbək mütəxəssisləri kurslar keçdilər, oradan gəldilər, burada öyrətdilər və elə-belə inkişaf elətdirdilər. Bu gün də oynayan futbolçuların demək ki, hamısı yerli uşaqlardır və artıq Avropaya çıxışları var. İstəyərsiniz o mütəxəssislər də onlara bir yön verirlər. Bəli, yəni artıq təməlin yerli futbolçular, yerli mütəxəssislərdir. Yerli futbolçuları inkişaf elətdirirlər. Çünki əcnəbi sənin mentalitetini bilə bilməz, yanaşmanı bilə bilməz. Onu gətirirlər, onun proqramı üzərində öz mütəxəssislərini yetişdirirlər. Çünki bilir ki, bu yerli mütəxəssis məsələn tarlanın xarakterini daha tez anlayır. Onun yanaşmasını, Azərbaycan mentaliteti biraz tamamilə fərqlidir. Biz bunu dəyişməliyik. Nə olur olsun, biz mentalitetimizi dəyişməliyik. Bizdə yanaşmalar çox fərqlidir. Biz ağır iş görmək istəməliyik, biz çox iş qaçmaq istəməliyik. Nə bilim, rahatçılıq axtararıq. Biz biraz yanaşmamız, hərəmiz özümüzü daha ağıllı hesab eləyərik, daha o birisindən üstün tələb edir, amma kollektiv idman tamamilə fərqlidir. Biz yanaşmanı dəyişməliyik, mentaliteti dəyişməliyik. Ona görə də insanlar gətirdilər mütəxəssisləri İspaniyadan. Öz mütəxəssisləri onun yanına qoydular ki, öyrədin bunlara. Və sonda biz o proqram üzrə getdilər. Və bu gün də inkişafdadırlar. Bir neçə futbolçular Manchester City-yə getdi, indi bir neçə futbolçular var ki, biri Romada oynayırdı. Yəni inkişaf edir. Gürcülər də tamamilə fərqlidir. Ona görə də artıq dünya çempionatına bunlar vəsiqə aldı. Gürcüstan Avropa deyək ki, final mərhələsində vəsiqə qazandı. Çünki işdə yerli mütəxəssislərin hamısının savadı olan mütəmadi olaraq Avropaya çıxışları var. Göndərilirlər klub tərəfindən. Gedin orada kurslar keçin. Baxın yanaş, akademiyada necə işlənir. Və özlərinin futbol məktəbi var. İndi biz Gürcülərlə ayaqlaşa bilmərik, çünki Gürcülər Sovetlərin dövründə də Dinamo Tbilisi, yəni kubokunu alıb o vaxt. Çempion da olub. Yəni istər-istəməz biz ona çatmamışıq. Onların yanaşması fərqlidir. Onlar məsəl üçün futbola bir maddiyyat kimi baxmırlar, qazanc kimi baxmırlar. Onlar yetişdirib futbolun inkişafı, milli komandaların inkişafını daha çox üstün tuturlar, nəinki maddiyyatı. Maddiyyat da nə qədər ki onu üstün tuturlar ki, futbolçular kənara geçsin, maddiyyat öz-özündə artıq futbollarına yatırım çoxalır. Bizdə isə biz klubların akademiyalarına bir neçə əcnəbi mütəxəssis gətiririk, onları da özümüz kimi artıq mentalitləşdiririk. Yəni bizim öz xarakterimizə, mentalitemizə uyğun onları da artıq o vəziyyətə gətirib çatır. Nə inkişaf var, nə yetişən var, amma sadəcə olaraq vəsait olaraq daha çox əmək verilir.